Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin göstərişinə əsasən, azad edilmiş ərazilərdə dislokasiya olunan bölmələrin təminatının, qoşun xidmətinin təşkili və sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı həyata keçirilən tədbirlər davam edir. Şəxsi heyətin xidməti və döyüş fəaliyyətinin təşkili, eləcə də məişət şəraitinin təmin edilməsi məqsədi ilə Ağdam və Xocavənd rayonları ərazilərində müasir avadanlıqla təchiz olunmuş müxtəlif təyinatlı qurğulardan ibarət modul tipli daha 2 hərbi hissə istifadəyə verilib. 28 may Respublika günü münasibətilə keçirilən açılış mərasimlərində birlik komandiri general-mayor Mais Bərxudarov müdafiə nazirinin təbriklərini şəxsi heyətə çatdırıb. Qeyd edək ki, döyüş növbəçiliyi və qoşun xidmətinin təşkilinin yüksək səviyyədə aparılması məqsədi ilə modul tipli komplekslər, kondisionerlər, mebellər, müasir tipli sanitar qovşaqları, yataq ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. Azad olunmuş digər ərazilərimizdə yeni hərbi hissələrin tikintisi prosesi planlı şəkildə davam edir.